Qərbi Azərbaycan ərazisindəki tarixi mədəniyyət abidələri bu torpaqların qədim türklərin ilkin yaşayış yerlərindən biri olduğunu sübut edir. Biz də bugün sizə burada təsviri sənətin inkişafından və bu torpağın Azərbaycan incisənətinə bəxş elədiyi görkəmli şəxsiyyətlərdən danışacağıq. Xalqın bədii təfəkkürü min illər boyu saysız-hesabsız sənət incisi yaratmış, onlara ölməzlik bəxş etmişdir. Ulu babaların əlləri ilə 10 min il bundan əvvəl yaradılmış ilk incəsənət nümunələri. Ağacda, daşda, metalda sənətkarların mənəvi aləmi, onların yaşayıb yaratdıqları dövr əks olunurdu. Qədim insan bəşər sivilizasiyasının ilk çağlarında özünə sığınacaq yaşayış yeri kimi daşlıq, qayalıq yerləri seçdi. Ən qədim və təbii nemətlərdən biri sayılan daş alətlər vasitəsilə özünə yemək əldə elədi, ondan müxtəlif alətlər, əşyalar düzəltdi. Daşa sığınmaq, daşdan istifadə eləmək sonralar onun təfəkküründə iri sal qayaların, daşların olduğu yerləri müqəddəsləşdirdi. Və bu müqəddəs qayaların, daşların üzərində insanın yaradıcı təxəyyülünün ilk məhsulları, təsviri sənət nümunələri meydana gəldi. Tarixi yurd yerimiz olan Qərbi Azərbaycan da əcdadlarımız tərəfindən min illər bundan əvvəl yaradılmış belə təsviri sənət nümunələrinin ən sıx yayıldığı ərazilərdəndir. Altmışıncı illərdə Loru mahalının Soyubulaq kəndində, Alagöz dağının Qızıl Ziyarət zirvəsində, Əştərək rayonunun Pətrinç kəndində, Göyçə gölü hövzəsindəki Qız dağında, Səlim aşırımında və Alagöllər ərazisində, Qərbi Zəngəzurdakı Qılınc dağda və Dəvəboynu dağında aşkar edilən qaya üstü təsvirlər bu ərazilərin köklü sakinlərinin müxtəlif dövrlərdə əl qabiliyyəti, dünya görüşü və zövqü haqqında geniş məlumat verir. Yaşı 6000-9000 olan bu qaya üstü rəsimlər bədii estetik xüsusiyyətlərinə, fiqurların şərtiliyinə və təsvirlərin stilistik oxşarlığına görə müasir Azərbaycan ərazisindəki Qobustan, Şüvəlan və Gəmiqaya təsvirləri ilə eynidir. Buradakı rəqs və ov səhnələrinin, türklərin anqon hesab elədikləri quş və heyvan cizgilərinin sxematikliyinin, təsvirlərin kompozisiyasının, Qazaxıstan ərazisindəki tambalı və tamqalı petroqlifləri ilə, eləcə də Qırğızıstan və Altay dağlarındakı qaya üstü təsvirlərlə eyniyyət təşkil eləməsi bütün Azərbaycan ərazisinin və onun bir parçası olan Qərbi Azərbaycanın vahid bir etnik arealın, türk mədəni arealının bir parçası olduğunu sübut edir. Erməni müəlliflər Qafqaz ərazisində qədim türk mədəniyyətinə aid bu abidələri müasir ermənilərin əcdadlarına aid abidələr kimi qələmə verməyə cəhd göstərirlər. Lakin təkcə qaya üstü rəsimlər deyil, onlardan min illər sonra yaranmış daş stellalar, heykəllər, qəbrüstü abidələr, maral daşları da bu abidələrin qədim türk mədəniyyətinin bir hissəsi olduğunu sübut edir. 1909-cu ildə rus alimləri Nikolay Mar və Yakov Smirnov Göyçə mahalını Qırxbulaq mahalından ayıran Ağmanqan dağ silsiləsinə təşkil elədikləri ekspedisiya zamanı
qəribə formalı daş heykəllər aşkar elədilər. Sonrakı illərdə bu ərazini yaxşı tanıyan yerli türk əhalinin bələdçiliyi ilə Göyçə gölünü əhatə edən dağlarda, Alagöz dağının ətəklərində, Toxmağan göl, Tikmədaş, İmirzik və Əjdaha yurt deyilən ərazilərdə 27 ədəd belə daş heykəl tapıldı. Ən maraqlısı isə odur ki, eramızdan əvvəl 2-ci minilliyə aid olan bu tapıntıların məhdud bir ərazi kontekstində və ermənilərin istəyinə uyğun araşdırılması absurd nəticələrə gətirib çıxardı. Yeri yalnız bu ərazidə yaşayan türk əhaliyə məlum olan və onların qədim Oğuz qəbirləri adlandırdığı bu daş heykəllər nəticədə müasir ermənilərin əcdadlarına aid abidələr kimi təqdim olundu. Bundan qısa müddət sonra, 1930-cu illərin sonunda Sibirdə və Altayda eyni ilə bu cür, ancaq daha qədim daş abidələrin tapılması ixtisasca dilçi alim olan Marrın və etnoqraf Smirnovun gəldiyi nəticələrin nə qədər yanlış olduğunu göstərdi. Bu tapıntıların üzərində də Qərbi Azərbaycandan tapılmış daş heykəllərdə olduğu kimi, qədim türklərin totemi sayılan qurt, öküz, maral və başqa heyvanların təsvirlərinin yonulması, hətta cızılmış bəzi naxışların belə heyrətamiz oxşarlıq təşkil eləməsi bu daş stellaların əsas sahiblərinin kim olduğunu sübut elədi. Min illərdir ki, daşların üzərində cilalanan bu ornamentlər İnsan yaddaşının tellərindən süzülüb ilmələrə köçdü. Xalçalarda naxışlara çevrildi. Elə buna görədir ki, Qərbi Azərbaycanın müxtəlif mahallarında toxunan xalçalar üslubuna görə Azərbaycan xalçaçılığında özünə məxsus yer tutur. Qərbi Azərbaycan ərazisində toxunan mürəkkəb və sadə kompozisiyalı xalçaların naxışları bu əhalinin etnik və dini dünya görüşündən, min illərdir ki, genlərində yaşayan türk mifik təfəkküründən qidalanıb. Naxışlar öz təbii gözəlliyi ilə bəzəkli xalçaya bənzəyən dağlardan toplanılmış bitkilərin və mineralların sayəsində əldə edilən rənglərlə özünə məxsus çalarlar qazanıb. Onları öz torpağını, vətənini bütün ruhu ilə sevən, ona əbədi bağlı olan insanların könül dünyasından qopub gələn rənglər bəzəyib. 1902-ci ildə İrəvan Quberniyası Statistika Komitəsinin çap elədiyi İrəvan Quberniyasının yaddaş kitabçasında xalçaçılığın quberniyanın iqtisadiyyatında əhəmiyyətli rol oynamasından söhbət açılır. Yaddaş kitabçasında həmçinin xalçaçılığın türk əhalinin əsas məşğuliyyətlərindən biri olması və bu sənətin böyük gəlir gətirdiyi qeyd olunur. Ən maraqlı məqamlardan biri də Göyçədə və Dərəçiçəkdə toxunan xalçalara Qafqazın başqa yerlərində böyük maraq göstərilməsi və çox baha qiymətə satılmasının xüsusi vurğulanmasıdır. Əldə olunmuş məlumata görə, Yeni Bəyazitdə 3 yerli tacir əhalidən il ərzində təxminən 2500 rubl dəyərində xalça palaz alıb. Eləcə də Basar Keçərdə 3 yerli tacir hər biri 800-1000 rubl dəyərində, Yelizavetpol quberniyasının Şuşa şəhərindən gəlmiş başqa bir tacir isə 3000 rubl dəyərində xalça alıb. Həmçinin Aleksandropol və İravandan bura gələn tacirlər hər il 2500 rubl dəyərində xalça alırlar. Beləliklə, təkcə Yeni Bəyazit üyezdində hər il 15-17 min rubl dəyərində xalça palaz satılır və bunların hamısı Tiflisə göndərilir. Ancaq Qərbi Azərbaycanda türklərin toxuduğu xalçalara maraq göstərən yalnız tacirlər deyildi. Bu möhtəşəm sənət əsərlərinə sahiblənmək, onu öz ruhundan qopararaq başqa xalqların adına bağlamaq istəyənlər də vardı. 19-cu əsrin əvvəllərindən başlayaraq, Qərbi Azərbaycan ərazisində məskunlaşdırılan ermənilər ilk günlərdən yerli türklərin yaratdıqları maddi və mədəni nümunələri hədəfə götürdülər. Bütün Qərbi Azərbaycan ərazisində türk əhalidən qədim tətbiqi sənət nümunələrinin toplanılmasına başlandı. 20-ci əsrin əvvəllərindən başlayaraq bir çox dünya muzeylərində birdən-birə erməni xalçaları peyda olmağa başladı. Əsrlər boyu Azərbaycanın torpaqlarını, maddi mədəniyyət abidələrini mənimsəyən qonşularımız Azərbaycanlı əhalidən aldıqları xalçalarla saxta erməni xalçaçılığının tarixini yaratmağa başladılar.
60-cı illərin ortalarında bu uğurluq və mənimsəmə mütəşəkkil hal almağa başladı. Qərbi Azərbaycan ərazisində azərbaycanlılar yaşayan kəndləri ev-ev gəzən ermənilər çox ucuz qiymətə əhalidən köhnə adı ilə qədim tətbiqi sənət nümunələrini alırdılar. Beləliklə, el sənətkarlarının toxuduqları və bənzərsizliyi ilə seçilən xalça, kilim, məfrəş, çul və digər xalça məmulatları muzeylərdə erməni incəsənət nümunələri kimi nümayiş etdirilməyə başladı. Elə həmin illərdə dövlət səviyyəsində Erməni Xalça İstehsalat Birliyi, Hayqorq, yaradıldı. Burada azərbaycanlı əhalidən toplanmış qədim xalçalardan eskizlər çıxarılır və elə bu eskizlər əsasında da azərbaycanlıların özünə xalçalar toxutdurulurdu. 80-ci illərin əvvəlində Ermənistan artıq xarici ölkələrə xalça ixrac eləməyə başlamışdı. Ermənilər yalnız azərbaycanlıların toxuduqları xalçaları oğurlamaqla kifayətlənmirdilər. Onlar həm də bu xalçaların yaranma tarixçəsi ilə bağlı min illərdir xalqımızın yaddaşında yaşayan nağıllara, əfsanələrə, miflərə də sahiblənirdilər. Budur, belə yalanlardan biri Anayit xalçası haqqında əfsanə. Kavyor Anayit. По легенде, этот ковер был соткан в честь царевны Анагит, ее мужем, находившимся в плену. Таныш geldi, öyle değil mi? Bəli, yanılmamısınız. Bu çoban qızına aşiq olmuş və onun tələbi ilə xalça toxumağı öyrənmiş Şah Abbas nağılıdır. Yalnız nağıllar, əfsanələr deyil, zaman-zaman xain əllər əcdadlarımızın son mənzilinə, qəbristanlıqlara da uzanıb. Erkən orta əsrlərdə bütün Azərbaycan ərazisində olduğu kimi, Qərbi Azərbaycan ərazisində də daş oyma sənəti geniş yayılmağa başladı. Xalçalarda əbədiyyət tapan naxışlar, kompozisiyalar, mistik simvollar həm də daşlara köçdü və unikal sənət nümunələri, müxtəlif formalarda hazırlanmış və bəzədilmiş daş abidələr yarandı. Qədim Azərbaycanın bütün bölgələrindəki köhnə qəbristanlıqlarda rast gəlinən bu plastik sənət nümunələri bu torpaqların əsl sahiblərinin tanrıçılıqdan İslama qədər keçdikləri neçə min illik yolun izlərini qoruyub saxlayır. Qarakilsə rayonunun və Göyçə mahalının müxtəlif kəndlərindəki sənduqə tipli qəbrüstü abidələr, Tərələyəz mahalında və Kərvansara rayonundakı qədim qəbristanlıqdakı sənduqələr, qoç və at fiqurları, onların üzərindəki şəkillər və yazılar bu ərazinin köklü sakinlərinin, qədim türklərin İslama qədərki və ondan sonraki mədəniyyəti, məişəti, adət-ənənəsi haqqında əvəzsiz tarixi məlumat daşıyıcılarıdır. Bu torpaqlara gəldikləri ilk gündən ermənilər bu ərazinin əsl sahiblərinin əsrlərlə yaşadıkları torpaqlara deyil, nəsil-nəsil bu torpaqlarda yatan əcdadlarımızın qəbrüstü abidələrinə də sahiblənirlər. Qədim məzar daşları, at, qoç heykəlləri muzeylərə daşınaraq erməni abidəsi kimi təqdim olunur. Elə 1967-ci ildə xalçaçı alimimiz, xalq rəssamı Lətif Kərimovun təşəbbüsü ilə dünyada ilk dəfə xalça və tətbiqi sənət muzeyinin yaradılmasında da əsas məqsəd bu talan və saxtakarlıqla mübarizə idi. Lakin muzey yalnız kağız üzərində yaradılmışdı. Onun heç bir maddi texniki bazası, hətta binası belə yox idi. Ancaq Ulu Öndər Heydər Əliyevin 1969-cu il iyul ayının 14-də Respublika rəhbərliyinə gəlişindən sonra vəziyyət dəyişdi. 1972-ci il sentyabr ayının 27-sində burada, İçəri şəhərdə, 19-cu əsrin mədəniyyət abidəsi olan Cümə Məscidində Xalça Muzeyinin ilk ekspozisiyası açıldı. Muzeyin açılışında şəxsən iştirak edən Heydər Əliyevin çıxışı zamanı xalçalar haqqında ətraflı məlumat verməsi, dəqiq müqayisələr aparması, hətta xalçası mütəxəssisləri belə heyrətləndirdi.
Bu hadisə Azərbaycan xalçaçılığının tarixində, xalçalarımızın dünya miqyasında tanıdılması sahəsində mühüm addım oldu. Xalçaçılıq Respublika rəhbərinin xüsusi diqqət mərkəzində olduğundan muzeyin bazası daha da genişləndirildi. Hökumətin maddi dəstəyi sayəsində muzey Azərbaycan xalça sənətinin incilərini, eləcə də sənətkarlıq nümunələrini almaq imkanı əldə elədi. Bundan sonra Azərbaycanın xalq rəssamı, sənətşünas Lətif Kərimovun rəhbərliyi ilə muzey əməkdaşları Azərbaycanın bütün regionlarını, bölgələrini qarış-qarış gəzərək, ən gözəl xovlu və xovsuz xalçaları və xalça məmulatlarını, xalçaçılıq alətlərini və başqa qiymətli sənət nümunələrini topladılar. Qərbi Azərbaycan xalçaları, tarixi naxış yaddaşımız. Heydər Əliyev ili çərçivəsində Mədəniyyət Nazirliyi, Milli Xalça Muzeyi və Qərbi Azərbaycan İcmasının birgə təşkil elədiyi bu sərgidə tarixi yurd yerlərimiz Göyçə, Zəngəzur, Ağbaba, Loru və Pəmbək mahallarında el sənətkarlarının toxuduğu 21 məşhur kompozisiyalı xalça və xalça məmulatı nümayiş olunur. Bəli, bu gözəlliyin qarşısında heyrət eləməmək mümkün deyil. Bu xalçalara baxanda bir daha əmin olursan ki, xalçaçılıq sənət olmasından əlavə həm də elmdir, dünya görüşüdür. Semantikasında böyük bir mədəniyyətin ensiklopedik lüğəti yerləşən yazı sənətidir. Xalça yalnız evlərimizdə divar və döşəmələr bəzəyən adi əşya deyil. Dünyaya gözünü açdığı gündən onun üzərində iməkləyən, ilk addımlarını atan gələcək nəsillərin ilmə-ilmə, naxış-naxış yaddaşına hopan milli mənəviyyatımızın kodlarının daşıyıcısıdır. Əsrlər boyu ruhumuza hopmuş sevincimiz, niskilimiz, inanclarımız, gerçək və nağıl dünyamız, bütün mənəvi varidatımız, nəyimiz varsa, naxışa, rəngə, ilməyə çevrilərək sənətkar qəlbinin hökmü ilə bu xalçalarda əbədiyyət tapıb. Bizi min illərin üzərindən aşırıb bugünümüzə gətirən bu xalçaların naxışları Göyçə gözəlləməsi, haşiyəsi Zəngəzur zümzüməsi, yeləni Ağbaba yallısı ilə toxunub. Min illərdən bəri yaddaşlarda yaşayan naxışlarla bəzədilmiş Göyçə, Dərələyəz, Ağbaba, Loru, Pəmbək, İrəvan xalçaları onu toxuyanların yüksək mədəniyyətinin, zəngin təxəyyülünün, bədii istedadının təsdiqidir. Bu xalçaların hər naxışı, hər ilməsi onu toxuyanların etnik və dini dünya görüşündən min illərdir ki genlərdə daşıdıqları türk mifik təfəkküründən xəbər verir. Ləmbəli, Bursalı, Hallavar, Saral, Qızılörən, Göyçə, Dərələyəz xalçaları bu bölgədəki bitkilərin və mineralların sayəsində əldə edilən rənglərlə özünə məxsus çalarlar qazanıb. Azərbaycan xalçaçılıq sənətindən danışarkən görkəmli sənətkarımız xalq rəssamı Professor Kamil Əliyevi yada salmamaq mümkün deyil. Azərbaycan xalça sənətinin incəliklərini qoruyub saxlayan, onu milli naxışlarla zənginləşdirən bu qüdrətli sənətkarda xalça sənətinə olan böyük sevgi məhz qədim şəhərimiz İrəvanda baş qaldırmışdı. İrəvan şəhərində mən anadan olmuşam, orada böyümüşəm. Və uşaq vaxtından mənim anam həmişə nəyin üstündə kiti, parçanın, mahudun və başqa şeylərsə, həmişə iynə ilə saplanan naxış tikərdi. Və nənəmin bir dəzgahı var idi. Bir sınıf salxaq taxtalardan gəlmişdi, ağaçdan gəlmişdi. Vaxtı olanda gedib oturub orada, balaca bir xəçə toxuyardı. Elə gözümü açmışsam, mən bunu evdə görmüşəm. Bu mənə çox maraq göstərdi. Həmin anamın bu naxışlarına baxmağı, anam da hədə gedib nənəmə kömək eləyirdi. Nənəmin bu xalçaçılıq toxumaq məsələsini çox dərindən bilirdi. Thank you.
öz yaradıcılığı ilə Azərbaycan xalq dekorativ tətbiqi sənətini yeni yüksəkliklərə qaldıran Kamil Əliyevin yaratdığı xalçalar onun yaradıcı təfəkkürünün məhsulu olmaqla yanaşı, mənsub olduğu xalqın mədəniyyətini təmsil edən layiqli sənət əsərləridir. Onun qələmindən, fırçasından çıxaraq ilməyə çevrilən və zamanın yaddaşına həkk olunmuş bu əsərlər Azərbaycan və dünya klassiklərinin, şair və mütəfəkkirlərin, görkəmli dövlət və ictimai xadimlərinin portretləri, ali hisslərlə fitri istedadın vəhdətindən yaranmış incəsənət nümunələridir. Kamil Əliyevin portret xalçalar silsiləsinə daxil olan və zənginlik baxımından əbədi yaşarlıq qazanmış əsərləri sırasında şübhəsiz ki, ümummilli lider Heydər Əliyevə həsr elədiyi portret xalçalar xüsusilə seçilir. Kamil Əliyevi hələ gənclik illərindən tanıyan və yaradıcılığına dərindən bələd olan ulu öndər Heydər Əliyev də onun yaradıcılığını yüksək dəyərləndirirdi. Həqiqətən Kamil Azərbaycanda rəssamlıq məktəbinin çox görkəmli bir nümayəndəsidir və xüsusən rəssamlıq sənətinin çox çətin bir sahəsi olan xalçaçılıq, rəssamlıq sənətinin böyük bir rəssamıdır. Mən dəfələrlə demişəm, rəssam bir şey çəkir, fırça ilə, ya karandaşla, nə ilə, xoşuna gəlmir, pozur, yenidən çəkir, sonra pozur, yenidən çəkir. Ancaq bu xalça belədir ki, bunu toxursan, ilmə-ilmə. Əgər düz gəlmədi, gərək pozasan, yenidən toxuyasan. Bunu mən özüm təsəvvür edirəm. Siz də bilirsiniz ki, belədir. Yəni, burada həm rəssamlıq, həm də ki, bu xalça sənəti birləşir. Kamil də bunların hamısını çox gözəl yaradıbdır və burada olan xalçalar, onun əsərləri də Azərbaycanın xalçaçılıq sənətində, rəssamlıq məktəbində daimə yaşayacaqlar və çox görkəmli əsərlər kimi Azərbaycan mədəniyyətinin xəzinəsində öz yerlərini tutacaqlar. Xalq rəssamı Kamil Əliyevin Ulu Öndərin xalça üzərində əbədiləşdirdiyi portretlərindən biri də burada Milli İncəsənət Muzeyində təşkil olunmuş Mədəni Yaddaşımızda Qərbi Azərbaycan adlı sərgidə nümayiş olunur. Mədəniyyət Nazirliyi və Milli İncəsənət Muzeyinin təşkilatçılığı, Qərbi Azərbaycan icmasının dəstəyi ilə təşkil edilmiş bu sərgi bütünlükdə Qərbi Azərbaycan incəsənətinə həsr edilib. Ümummilli lider Heydər Əliyevin 100 illik yubileyi çərçivəsində keçirilən sərgidə ümumilikdə 100-ə yaxın müxtəlif eksponat nümayiş etdirilir. Azərbaycan Milli İncəsənət Muzeyi, Milli Azərbaycan Tarixi Muzeyi, Azərbaycan Milli Xalça Muzeyi, Azərbaycan Dövlət Rəsm Qalereyası və eləcə də Qızılı Xalçalar Qalereyasının kolleksiyasından sərgiyə gətirilmiş təsviri və dekorativ tətbiqi sənət, numizmatika nümunələri, foto və tarixi sənədlər Qərbi Azərbaycan incəsənəti haqqında tamaşaçılarda tam təsəvvür yaradır. Qədim İrəvanın tarixi ilə tanış olanlar bu rəsimləri yəqin ki, tanıdılar. Hüseyin Quluxan, Fətəli Şah Qacar, Həsən Quluxan, Rüstəm Zal. Bəli, bir zamanlar bu rəsimlər İrəvandakı Sərdar Sarayının divarlarını bəziyirdi. Müxtəlif vaxtlarda İrəvanda olmuş Avropa səyyahlarının öz əsərlərində heyranlıqla təsvir elədikləri Sərdar Sarayı 1605-1625-ci illərdə Çuxursət Bəylərbəyliyi dövründə İrəvan hakimi Əmirgünə xan Qacar tərəfindən tikilmişdi. 1674-cü ildə İrəvana ikinci səfərindən sonra fransız səyyahı Jean-Baptiste Chardin sarayda göstərilən tamaşanı heyranlıqla təsvir eləyirdi. 1760-1770-ci illərdə İrəvan xanı Hüseynəli xan, 1791-ci ildə isə Hüseynəli xanın oğlu Məhəmməd xan tərəfindən sarayın Şüşəbənd adı ilə tanınan güzgülü salonu və yay imarəti inşa edildi. Sarayın pəncərələrini zərif işləməli şəbəkələr, divarlarını, xüsusən də güzgülü zal
və şəbəkəli yay pavilyonunu isə nəbati naxışlar, eləcə də mifik və real qəhrəmanların, Fətəli Şahın, Abbas Mirzənin, Hüseyn Quluxanın, Rüstəm Zalın yağlı boya ilə işlənmiş rəsimlər bəziyirdi. İrəvan xanlığı Çar Rusiyası tərəfindən işğal edildikdən sonra Sərdar Sarayından əvvəlcə qərargah, sonra isə kazarma kimi istifadə edildiyindən bu möhtəşəm sənət əsəri öz əvvəlki gözəlliyini itirmişdi. 1850-ci ildə Azərbaycan dəzgah boyakarlığının banisi, görkəmli rəssam Mirzə Qədim İrəvani divarlardakı bəzi rəsimləri bərpa eləsə də, sonrakı illərdə baxımsızlıq ucbatından saray getdikcə dağılmağa başladı. 20-ci əsrin əvvəllərində Sərdar Sarayının tamamilə dağıdılması ərəfəsində çəkilmiş ağ-qara fotolardan belə onun gözəlliyini, zərifliyini aydın hiss eləmək olur. Onu da deyim ki, bu rəsimlər Mirzə Qədim İrəvaninin əl işlərinin orijinalı deyil. Bu əsərlərin əsli Gürcüstan Dövlət İncəsənət Muzeyində saxlanılır. Bu panolar isə həmin rəsimlərin Azərbaycan rəssamları tərəfindən işlənmiş surətləridir. Amma 2019-cu il may ayının 27-sində həmin rəsimlərin əsli Bakıya gətirildi və Heydər Əliyev mərkəzində İrəvan xanlığının tarixinə həsr olunmuş Tarixin Şah Əsərləri adlı sərgidə nümayiş olundu. Prezident İlham Əliyevin və 1-ci vitse-prezident Mehriban xanım Əliyevanın da iştirak elədiyi bu sərgidə 20-ci əsrin əvvəlində Sərdar Sarayından çıxarılaraq Tiflisdəki Qafqaz canişinliyinə aparılmış 300-ə qədər eksponat nümayiş etdirilirdi. Azərbaycan təsviri incəsənətinin görkəmli nümayəndəsi, ornament və portret ustası Mirzə Qədim İrəvaninin 19-cu əsrə aid və onun tərəfindən bərpa olunmuş rəsm əsərləri, İrəvanda yaşamış azərbaycanlılara məxsus ənənəvi geyim və əşyalar, Sərdar Sarayının divarlarından qoparılmış kaşı bəzək elementləri, Dmitri Yermakovun arxivindən əldə edilmiş fotosənədlər nümayiş olunurdu. Azərbaycan realist dəzgah və monumental boyakarlığının inkişafında böyük rol oynamış Mirzə Qədim İrəvani həm də tikmə üçün trafaret rəsimlər, divar naxışları, zərgərlik məmulatı, şüşə rəssamlığı ilə də tanınır. Bu sərgidə də onun bu əsərlərindən bir neçəsi, həm də indiyə qədər heç yerdə nümayiş olunmayan əsərləri var. Respublikanın əməkdar rəssamı Hüseyn Əliyevin Vəcihə Səmədov adına sərgi salonunda nümayiş etdirilən ilhamlı əməyinin rəngarəng bəhrələri sənətkarın zəngin yaradıcılıq yolunun mənalı təsviri olmuşdur. Sərgi rəssamın anadan olmasının 70 və yaradıcılığının 50 illiyinə həsr edilmişdir. Müasirlərimizin mənəvi saflığına, doğma diyarın gözəlliklərinə vurğun olan rəssam sənətsevərləri nikbin ruhlu yeni əsərlərlə sevindirməyə çalışır.
1981-ci ildə xalq rəssamı Hüseyn Əliyevin 70 illik yubileyi ilə bağlı süjeti sizə təsadüfən təqdim eləmədik. Bu sərgidə əslən Qərbi Azərbaycanın tarixi torpağımız Zəngəzurdan olan bu gözəl sənətkarımızın da əsərləri nümayiş etdirilir. Azərbaycan təsviri sənətində öz dəstixətdə olan Hüseyn Əliyevin əsərlərinin qəribə cazibə qüvvəsi, sonunacan açılmamış sehri, ofsunu var. Onun sənətinin möcüzəsi həm də ondadır ki, bu əsərlər vasitəsilə tamaşaçı sanki tanımadığı sənətkarın dünyasına daxil olur. Onun düşüncələri, görüntüləri, ümidləri və kədəri ilə doğmalaşır. Öz yaradıcılığında assosiativ düşüncə metoduna əsaslanan rəssam bir qayda olaraq çoxlarına adi görünəni poetik məkana çevirə bilib. Hüseyn Əliyevin doğma Zəngəzurun təbiəti, abidələri ilə bağlı son dərəcə orijinal və qeyri-adi gözəlliyə malik rəsimləri onun ən yaxşı və şah əsərlərindən sayılır. Orijinal kompozisiyası və obrazlı həllin gözəlliyi ilə insanın gözünü, könlünü oxşayan Urud qalası peyzajı, Zəngəzur mənzərəsi, Zəngəzur dağları, Şəki şəlaləsi, Comərdli mənzərəsi, Qrup çağı kimi akvarel seriyaları doğma yurdun hər qarışını böyük məhəbbətlə öz duyğularından, təxəyyülündən keçirən rəssamın ana vətəninə sonsuz məhəbbətinin ifadəsi kimi meydana çıxıb. Yeri gəlmişkən, əslən Qərbi Azərbaycandan olan da Azərbaycan təsviri sənətinə öz töhfələrini vermiş xalq rəssamları Arif Qazıyevin, Mirzə Qədim İrəvaninin nəticəsi İsmət Axundovun, əməkdar rəssamlar Cabbar Quliyevin, Rıza Afşarın, İsa Məmmədovun, Nağdəli Xəlilovun, Mahir Xəlilovun, Sabir Hüseynovun, bədii keramika ustası Salih Məmmədovun da adlarını burada xatırlatmaq yerinə düşərdi. Ancaq bu rəssamlardan biri Cabbar Quliyev haqqında bir neçə maraqlı məqamdan söhbət açmaq istərdim. Tarixi Zəngibasar mahalının Haçaparaq kəndindən olan Cabbar Quliyev, İkinci Dünya Müharibəsi illərində İtaliyada və Yugoslaviyada partizan hərəkatlarda iştirak edib. Həmin dövrdə rəssamlıq təhsili olmayan Cabbar Quliyevin bu sahədə ilk müəllimi, onun döyüş yoldaşı, əfsanəvi partizan, Sovet İttifaqı qəhrəmanı Mehdi Hüseynzadə olub. Bir günlərisi biz qayaların altında oturmuşduq. Sübhən qaranlıqdı, hələ yenicə günəş çıxarırdı. Bir dəhşətli boğunuq səs biraz gəldi. Töküldük, Mehdi hamımızdan qabaq özünə atdı. Savva boğunuq səslə elə Mehdi, Mehdi deyə-deyə Mehdinin elə dizinin üstünə yıxıldı. Mehdi qısının birini qoydu, dizini qoydu yerə, başını qızın aldı belə, Savvanın başını aldı dizinin üstünə. Hə, ta gör bu nə cür yaralanmışdısa, elə Savvanın başı Mehdinin əlinin içində, Mehdinin barmaqlarının arasından qan başladı sızmağa. Bunu mən gözümlə gördüm. 1988-ci ildə erməni millətçilərinin təzyiqləri ilə öz doğma yurdunu tərk edən Cabbar Quliyevin onlarla rəsm əsəri erməni faşistlərinin əlinə keçdi və məhv edildi. Ancaq 2004-cü ilin sentyabrına, ömrünün son günlərinə qədər dünyaya göz açdığı və yaddaşına əbədi həkk olunmuş vətən torpağının təbiətini, tarixi abidələrini, görkəmli şəxsiyyətlərini yaşadan Cəfərabad türbəsi, Göyçə gölü, Zəngi çayının sahilində, Aşıq Ələskər kimi neçə-neçə gözəl rəsm əsərləri yaratdı. Vətən müharibəsindəki möhtəşəm zəfərimizdən sonra Qərbi Azərbaycan mövzusu daha böyük aktuallıq qazandı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev dekabrın 24-də Qərbi Azərbaycan İcmasının inzibati binasında Qərbi Azərbaycandan olan bir qrup ziyalı ilə görüşündə tarixi torpaqlarımıza qayıdış konsepsiyasının hazırlanmasının vacibliyini qeyd elədi. Həmin görüşdə Müzəffər Ali Başkomandan Qərbi Azərbaycanda yaşayan soydaşlarımızın əsrlərlə yaratdığı maddi-mədəni irsimizin həm yeni nəslə tanıtdırılması, həm də dünya ictimaiyyətinə çatdırılmasının mühümlüyünü bir daha vurğuladı.
Elə 2023-cü il dekabr ayının 7-sində burada Rəssamlar İttifaqının Vəcihə Səmədov adına sərgi salonunda təşkil edilmiş Qərbi Azərbaycan əsilli rəssamların əsərlərindən ibarət sərgi də bu məqsədə qulluq edirdi. Azərbaycan Rəssamlar İttifaqının və Qərbi Azərbaycan İcmasının təşkilatçılığı ilə keçirilən və açılışında dövlət və hökumət nümayəndələrinin, Qərbi Azərbaycandan olan ziyalıların, elm və incəsənət xadimlərinin iştirak elədiyi sərgidə ümumilikdə 25 Qərbi Azərbaycan əsrli müəllifin 40-a qədər rəngkarlı və rəsm əsəri nümayiş olunurdu. Təsviri incəsənət nümunələri Qərbi Azərbaycan türklərinin və onların əcdadlarının min illər boyu bu torpaqlarda yaratdıqları zəngin mədəni irsin kiçik bir qismidir. Soydaşlarımızın həmin torpaqlarda yaratdıqları folklor, etnografiya, mədəniyyət, adət və inanclar haqqında hələ söhbətlərimiz olacaq. Əsas odur ki, 200 ilə yaxındır erməni millətçiləri tərəfindən məhv edilməsinə, oğurlanmasına baxmayaraq bu irs yaşayır. İnsanlarımızın yaddaşında, ruhunda yaşayır. Və bir gün bizi o torpaqlara məhz bu yaddaş qaytaracaq.